Salam əziz YouTube kanal izləyicilərimiz. Masadır qəsəbəsində yeni bir ömrü satışa çıxıb. Tam 2 mərtəbədən ibarətdir. 3 sot yarım içindədir. Həyətində belə bir ağaclıq da var. Keçək səhətlə ətraflı tanış edək. 2 mərtəbədən ibarətdir. Tam sənəti qubçadır. Mülkiyyətdir. Qiymət startı olaraq 115 min manatdır. Yola çox yaxın bir yerdədir. Bütün kamallar mövcuddur. Hipoteka yolu ilə də həll eləmək olar, yəni hipoteka krediti ilə. Bu da rəsmi dövlət işi olmalıdır. Sənədləri tam qaydadadır. Burada həyətə, evin fasadına emisiya vurmaq lazımdır. Yəni vurulmayıb, çoxdan yaşayış olmayıb öldə. Nəsimi də şəhərdə, yəni 2 otaqlı, 3 otaqlı mənzildən də dəyişdirmək olar, barter birbaşa. Keçək sömümüzün çərisi ilə də tanış edək. Bu dəhlizimizdir. Yəni tam əşyalı olacaq, bütün əşyaları qalacaq. Bütün əşyaların qalmağı ilə bu dəhlizimizdir. Bu kombinin yeridir. Burada kombi var. Sizə görsədək. Kombinin yeridir. Bütün şəraiti var. Övün içərisində bütün əşyalarla gördüyünüz kimi qalacaq. Qiymət startı 115 min manat. Yəni real alıcılarla yerində razılaşmaq olacaq. Cüddaşla inşa olunub. İkinci mərtəbə ara kəsmələr. Monolitdir. Bu sanuzirimizdir burada. Bu zalımızdır. Övün içində çoxdan yaşayış olmayıb deyənə müəyyən bir şeylər burada dəyişdirmək lazımdır. 4 dənə televizoru var. Bütün əşyaları qalacaq. Yəni çox gözəl avralı övdür. Yəni çox uyutun övdür. Keçən siz ikinci mərtəbə ilə də tanış edəyin. Digər övlərimiz də var. Buyurub müraciət edə bilərsiniz. Yəni övlərin çəkilişinə də gəlirik. YouTube kanalımızda reklam eləməklə xahiş olunur kanala abunə olasınız. Tam olaraq əşyalı veriləcək. İkinci mərtəbə ilə də tanış edək sizi. İkinci mərtəbəmizdir. Bir dənə belə otaqdan tanış edək. Bu deskidir. Yəni gördüyünüz bütün əşyalar qalacaq içərdə. Tam əşyalı olacaq. Qiymətdə real alıcılarla razılaşmaqda olacaq. Bu belə bir yataq otağıdır. Yəni, bütün əşyaları ilə bir yerdə olacaq. Buyurub müraciət edə bilərsiniz. Ümumilikdə 4 otaqdan ibarətdir. Kvadrat bir 150 kvadrat olar bura. Yəni, övün kvadratı. Tam sənətli qubçalıdır. Bu da belə bir otaqdır. İkinci mərtəbəmiz də sanuzirdir. Xahiş olunur, kanala abunə olmağı unutmayasınız. Buyurub nə sualınız varsa müraciət edə bilərsiniz.